بسم الله الرحمن الرحيم. İlk önce Məncəman ağanın mövzunu nasibətlə bütün müsəlmanlar xüsusilə Azərbaycan xalqını təbrik edirəm. Məncəman ağanın mövzudu bəşəriyyət üçün bayram günü hesab olunur. Ona görə ki, bütün insanlar Allahın istədiyi kimi və zülümdən xilas olub azad yaşaması üçün İmamcaman ağanın zühuruna ehtiyacı vardır. Bütün dinlərdə, səmavi dinlərdə Allah tərəfindən bir xilaskarın gələcəyinə vədə verilir. İndi adları fərqli səsləndirsələr də, müxtəlif adlar deyilsə də, amma ümumi qəbuldur ki, bir xilaskar gələcək, bütün bu mənbələrdə bir xilaskarın gələcəyinə vədə verilir. Sonuncu Peyğəmbərin Allah tərəfindən bizə gətirdiyi xəbərə əsasən, bu xilaskar Peyğəmbərimizin nəvəsi, Əhl-i Beyt balası, xanım Zəhra Salamullah Aleyhanın övladı Həzrət Məhdi Salamullah Aleyhdir. Ümid edirik ki, inşallah insanların oyanması Əhl-i Beyt məktəbi ilə, xüsusilə İmamcaman ağanın özü ilə tanış olması nəticəsində bəşəriyyət xilas olub, Allahın istədiyi kimi həyat sürəcəkdir. Hacıqalı qardaşımız, bizim din qardaşımız və mömin qardaşımızdır. Allah Quran-ı Kərimdə buyurur ki, möminlər qardaşdırlar. Həmçinin bu bizim alim qardaşımızdır. Din qardaşımızla yanaşı, din qardaşı olması ilə yanaşı, həm də bizim alim qardaşımızdır. Mən ilk öncə onun bu ad günüsü münasibəti ilə, mövludu münasibəti ilə onu təbrik edirəm və qardaşlarımızı, Əhl-Beyt aşiqlərini, xüsusilə Hacı Taleyin və başqa ruhanilərin dost aşnalarını onun bu mövzudu münasibətlə təbrik edirəm. Onun müdafiə komitəsi yaranıb və Hacı Tale ilə bağlı vəhdət həftəsi elan olunub. İnşallah vəsiz qardaşlarımız bilirlər və hər bir möminin vəzifəsidir ki, öz alimini müdafiə eləsin və aliminin aliminə dayaq dursun. Qardaşlarımız bunu bilirlər. Bir daha tövsiyə edirik ki, alimlərimizi tək buraxmasınlar və onlara hansı köməklər lazımdırsa, onları necə müdafiə etmək lazımdırsa, müdafiə etsinlər. Biz də qardaşları bu məsələdə diqqətli olmağa və kömək etməyə dəvət edirik.